Hər vaxtınız xeyir olsun, Real intervyudasız. Artıq bir ildən çoxdur ki, Rusiya-Ukrayna müharibəsi davam edir. Vəziyyət stabilləşmə əvəzinə daha da gərginləşir. Tərəflər münaqişəni sülh yox, hərbi yolla davam etməyə israrlıdırlar. Müharibənin son durumunu müzakirə edəcəyik. Qonağım hərbi jurnalist, həmkarım İlqar Mikaylıoğludur. İlqar müəllim, xoş gördük sizi. Hər vaxtın xeyir. İlqar müəllim, ümumiyyətlə birinci başlayaq müharibənin son vəziyyətindən bağlı gedən prosesləri necə qiymətləndirmək olar? Rusiya-Ukrayna müharibəsində bütün cəbhə xətti boyu vəziyyətə nəzər salsaq, bu Xerson vilayətindən Xarkova qədər böyük bir ərazi nəzərdə tuturam. Ümumilikdə bəli, ara-sıra əməliyyatlar gedir, amma ən vacib istiqamət bu dəqiqə Baxmut ətrafıdır və artıq bir neçə aydır ki, məhz Baxmut ətrafında nələrin baş verdiyinin şahidi oluruq. Düzdür, bunun müqabilində son iki həftə ərzində bir sıra ərazilərdə söhbət məhz çay boyu, Dnepr çay boyu ərazilərdə lokal əməliyyatların da keçdiyini nəzərə almaq lazımdır. Amma bu əməliyyatlarda da hansı tərəflərin biri sırf üstünlüyə hələ ki nail ola bilməyib. Yalnız və yalnız Baxmut şəhərində gələn hər iki tərəfdən gələn məlumatları nəzərə alsaq, bəli, Rusiya ordusunun ələ xüsusdakı özəl hərbi şirkət olan Wagner'in Baxmutda uğur əldə etdiyini danmamaq mümkün deyil. Onlar həqiqətən də şəhərdə çox böyük itkilər də versələr, amma hər halda Baxmut şəhəri uğrunda uğurlu əməliyyatlar keçirilə biliblər. Düzdür, həmin ərazidə Baxmutun sağ və sol cinahlarında vəziyyət Ukrayna silahlı qüvvələrinə, məxsus qüvvələrə orada müəyyən vəziyyəti nəzərdə saxlamağa imkan verir. Amma məhz mayın 25-dən sonra vəziyyətin necə olacağı barəsində, Baxmut şəhərində vəziyyətin necə olacağı barəsində fikir yürütmək hələ ki çox tezdir. Məhz bu dövrdə Wagner qüvvələrini geri çəkməli və Baxmut şəhərində Rusiya silahlı qüvvələrinin elit dəstələri, desantçılar, xüsusi təyinatlar gəlməlidir, zirehli texnika gəlməlidir, hələ ki orada Wagner döyüşür. Digər sağ cinahlara baxanda da burada vəziyyətin hələ ki dəyişməz olduğunu görmək mümkündür. Həmin ərazilərdə daha çox Luqansk və Donbas ətrafında, həmin ərazilərdə Zaporojye istiqamətində Rusiya ordusu daha çox mövqe döyüşlərdə üstünlük verir və bir qayda olaraq ərazinin çox döyüş üçün heç də sərfəli olmayan bir formada olması söhbət düzənli ərazidə gəlir ki, orada da döyüşmək həddən artıq çətindir. Və ona görə də məhz Rusiya ordusu həmin o ərazilərdə müdafiə olunmağa üstünlük verir. Və istisna olunmur ki, məhz bununla da Rusiya daha çox Ukraynanın nəzərdə tutulmuş əks hücumlarını gözləyir ki, həmin o əks hücumlar baş verərsə, onda məhz həmin o müdafiə xəttlərində Ukraynanın qüvvələrini məhv edib, sonradan əks hücuma keçmək imkanını istifadə eləsin. Və ən son məlumatlar isə təbii ki, məhz Xarkov istiqamətindən, o Belqrad şəhəri, Belqrad vilayəti istiqamətindən baş verən hadisələrdir ki, bəli, bunlar amma çox böyük bir maraq kəsb eləyir. Baxın, siz Belqrad vilayətini vurguladınız, orada da aktivlik müşahidə olunur. Bu, ümumiyyətlə, Rus könülləri korpusu və Rusiyaya azadlıq legionerlərinin məqsədi nədir? Məhz bu əməliyyatlar baş verəndə Belqrad vilayətinə həm Rusiya Könüllülər Korpusu, həm də ki Rusiya Azadlıq Legionu gələndə konkret olaraq Ukrayna Silahlı Qüvvələri dəfələrlə bəyan edirdi ki, bu korpusların və bu korpusun və bu legionun, düzdür, korpus və legion yəni bir neçə minlik hərbi hissə göz qarşısına gəlir, amma elə deyil, sayları azdır. Sadəcə olaraq adını legion və sadəcə olaraq korpus deyirlər. Ukrayna Silahlı Qüvvələri dəfələrlə bəyan elədi ki, bu birləşmələrə bizim heç bir aidiyyatımız yoxdur. Bəli, onlar da Rusiyaya qarşı döyüşür, amma məhz Belqrad vilayətində baş verən əməliyyatlar bizim Ukrayna ordusunun əməliyyatları deyil. Bu, yalnız və yalnız Rusiyaya qarşı döyüşən Rus Könüllülər Korpusu və Rusiya Azadlıq Legionunun özlərinin bir şəxsi istəklərin nəticəsində baş vermiş əməliyyatdır. Burada konkret olaraq legionun lideri Cezar, onlar da adına yox, daha çox ayamalarla gedir də və White Rex, Rusiya Könüllülər Korpusunun komandirləri. Məhz bu iki lider bir razılığa gələrək, məhz Xarkov istiqamətindən Belqrad vilayətinə doğru bir reyd ediblər və bu reydin də əsas məqsədi Grayvoron kəndi və Belqrad şəhərinə qədər irəlləmək idi. Yol boyu eyni zamanda olaraq Kozinka, Glotova, Qarapadol kəndlərinə də girə biliblər, Grayvoruna girə biliblər. Bu hamısı yolun üstündədir.
və bir yolun üstündə olan o yaşayış məntəqələrinə girməklə artıq bağlı şəhər sayılan Belqrad 22. Məhz Belqrad 22 şəhərində də Rusiyanın strateji təyinatlı nüvə başlıqları saxlanılan bir ərazidir ki, ona yaxınlaşmağa cəhd göstəriblər. Bu isə artıq təsəvvür edirsən də Belqrad 22-yə girirsənsə artıq nüvə başlıqlarını ələ keçirə bilərsən və məhz ona görə də Rusiya dərhal həmin o Belqrad 22 bağlı şəhərindən nüvə başlıqlarını çıxartdı. Dərhal təxliyə elədi həmin o ərazidən. Amma konkret olaraq məhz bu Rus korpusunun və legionun əsas məqsədi özlərinin verdiyi məlumata görə məqsəd Rusiya-Ukrayna sərhəddi boyu təhlükəsli buferi yaratmaq və eyni zamanda Rusiyalılara göstərmək ki, əslində qalsa burada eyni zamanda Ukrayna tərəfindən Ruslar da döyüşür və bu müharibə heç də Rusiyada təqdim olunan kimi bir müharibə deyil. Bu tamamilə başqa bir məqsədlər üçün nəzərdə tutulmuş müharibədir və ona görə də belə bir reyd həyatı keçirildi. Məqsəd bu idi. Bu, hər halda onların verdiyi məlumat idi. Amma təbii ki, Rusiya Silahlı Qüvvələrinin verdiyi məlumatlara da baxanda görmək mümkündür ki, konkret olaraq Rusiya Silahlı Qüvvələri düz müəyyən səhvləri buraxsalar da sonradan dərhal öz qüvvələrini səfərbər edərək bu dəstələrə qarşı operativ məlumat əldə edəndən sonra əks əməliyyatı həyata keçiriblər. Həmin ərazidə aviasiya, artilleriyadan istifadə olunub, dərhal zirehli texnika əraziyə yeridilib və bu qruplaşmaları dərhal geri sıxmağa başlayıblar. Amma ilkin olaraq artıq arxadan onları bağlamışlar. Sanki bir dörd bir mühasirəyə alırlar həmin o legiondan korpusu və bunun müqabilində onları sonradan orada tamamilə məhv etmək imkanı Rusiya ordusunun əlində idi. Nə dərəcədə tam məhv edə biliblər? Böyük sual altındadır. Çünki məhz elə Cezar'da, White Rex'də o həmin o korpusundan legionun liderləri bəyanat verdilər ki, biz artıq öz funksiyamızı həyata keçirmişik və geri çəkilirik Ukraynanın ərazisinə. Onda belə çıxır ki, faktiki olaraq məhz Rusiya Silahlı Qüvvələrinin verdiyi məlumata uyğun olaraq bu diversiya əməliyyatı ilə məşğul olan qüvvələri tam qırmağa belə çıxır ki, mümkün olmayıb. Amma hər bir halda yenə də Grayvorona qədər irəliyə biliblərsə, bu artıq çox ciddi bir təhlükədir Rusiya üçün və Rusiya hər halda düz əsas qüvvələri tamam başqa istiqamətdə idi. Baxmut ətrafında o öz qüvvələrini cəmləmişdilər və Xarkov istiqamətində Rusiyanın elə də ciddi qüvvələri yox idi. Tez bir zamanda həmin o ərazi qüvvələrinin cəlb olunması, aviasiya və artilleriyanın zərbə endirməsi bu dəstələrin daha da geniş vüsət almasının qarşısını ala bildi. Baxmut uğrunda qızğın döyüşlər gedir. Ümumiyyətlə, Rusiyanın Baxmutu ələ keçirməsi Rusiyaya nə qazandıracaq və Ukrayna nə itirmiş olacaq? Bilirsən, artıq neçə aydır ki, Baxmut ətrafında döyüşlər gedir və çox rahat baxanda başa düşürsən ki, hansısa bir yüksəklik uğrunda döyüş gedəndə çox gözəl başa düşürsən ki, döyüş nəyin uğrunda gedir. Yüksəklik sənə ərazinin nəzarət altında saxlamaq imkanı yaradır. Məsələn, bizim Qarabağ müharibəsində biz yüksəklikləri alırdıq. Bizim üçün əsas yüksəklikləri idi əraziyə nəzarət etmək üçün. Ondan sonra yaşayış məntəqələri və kəndləri götürmək daha asan idi. Amma Ukrayna cəbhəsində düzəngahlıqdır. Orada elə də yüksəklər yoxdur və ona görə də ən əsas yaşayış məntəqələrini ələ keçirmək lazımdır. Baxmut da bunlardan biridir. Və Baxmutun özündən əslində qalsa artıq Ukraynanın içinə doğru minimum 3 istiqamətdə yollar var ki, həmin o yolları Baxmutu ələ keçirməklə həmin o yolları nəzarət altına saxlamış olursan. Bu baxımdan, bəli, Baxmut çox vacib bir şəhərdir. İkinci bir tərəfdən Baxmutun götürülməsi eyni zamanda Ukrayna vətəndaşlarına bir mənəvi psixoloji nöqtəyə nəzərdən bir təsir vasitəsidir ki, Baxmut kimi şəhəri də Rusiya ordusu götürdü, artıq Ukrayna ordusunun qüvvəsi tükənir. Yəni, psixoloji təzyiq vasitəsi kimi istifadə oluna bilər. İmumilikdə isə, baxaq, neçə ay ərzində Baxmut uğrunda gedən döyüşlərdə Ukrayna ciddi cəhdlə Baxmutu vermək istəmirdi. Elə Azovstalin özündə də belə bir hadisə baş vermişdi. Səbəb çox sadədir. Həmin şəhər uğrunda gedən döyüşlərə Rusiya tərəfi özünün ən döyüşkən hərbi hissələrini göndərir. Ukrayna tərəfi təbii ki, onlara qarşı sərt döyüşür və həmin o döyüşkən hərbi hissələri sən qüvvədən salmış olursan. Və bundan sonra artıq cəbhənin digər istiqamətlərində Rusiya özünün ən döyüşkən hərbi hissələrindən istifadə etmək imkanlarına məhrumdur. Məhz ona görə də Wagner özəl hərbi şirkəti Baxmuta cəlb olundu və Yevgeni Prigojin, həmin o Wagnerin rəhbəri, konkret olaraq Baxmutu götürəcəyinə söz vermişdi. Və ona görə də hər bir halda həmin o Wagnerə hər tərəfdən peşəkar hərbçiləri cəlb edirdi. Amma nə qədər çox peşəkar hərbçi cəlb olunurdusa və təkcə peşəkar hərbçi yox, həm də bir o qədər də Wagnerin orada itkisi var idi.
Hətta Prigojinin dəfələrlə Şoygu mərmilər hanı kimi məşhur o ifadəsi də hamının yadındadır. Çünki Wagner'a bir müddət ümumiyyətlə kömək də dayanmışdı. Və sonradan artıq bəlli oldu ki, bəli, həqiqətən də Wagner'in çox böyük bir hissəsi artıq Bakhmut'un çox böyük bir hissəsi Wagner'in nəzarətindədir. Cinahlarda təbii Ukrayna silahlı qüvvələri vəziyyətə nəzarət edir, şəhərin cinahlarında vəziyyətə nəzarət edir və bundan Ukrayna qüvvələri nə dərəcədə istifadə edə biləcək sual altındadır. Ukraynanın qüvvələri nə qədər çatacaq ki, sağ və sol cinahdan şəhərin daxilinə girməmək şərti ilə şəhərin ətrafında müdafiə zolağı yaradıb şəhərin özünü bir növ mühasirəyə alıb oradakı qüvvələri qırsın, bu da çox böyük sual altındadır. Aviasiyadan istifadə olunmur. Çünki aydın məsələ ki, Rusiya havada hücumdan müdafiə sistemləri Ukraynaya havada döyüşmək imkanı vermir. Dronlar heç də bütün məsələləri həll etmək imkanına malik deyil. Zirhli texnika nöqtəyi nəzərindən Ukraynanın vəziyyəti tank ələxsus baxımından elə də super bir vəziyyətdə deyil. Tankları məhv olur. Və ona görə də burada yalnız və yalnız müəyyən bir operativ pauza lazımdır ki, o pauzanın müqabilində tərəflər bundan sonra nə edəcəyini müəyyənləşdirə bilsin. Amma hal-hazırda bəli, Bakhmut'un çox böyük bir hissəsi Rusiya silahlı qüvvələrində, ələ xüsus da Wagner'in nəzarətindədir, cinahlarda isə Ukrayna üstünlüyü ələ alıb. İlqar müəllim, siz hər iki tərəfin qüvvələri haqqında dediniz, yəni qısaca olaraq dediniz. Bəli məsələdir ki, uzun müddətli döyüş tarixlərinə baxanda bir ildən çox davam edən bir müharibə elə də uzun müddət deyil. Amma müasir dövr üçün uzun müddət sayılə bilər. Bu müddət ərzində siz bu həm Rusiya tərəfinin, həm Ukrayna tərəfinin ordu təminatını necə qiymətləndirsin? Yəni bu yetərincədirmi sizcə? Bilirsən, həmişə bu müharibəyə baxanda bir fikir dərhal belə ildırım kimi keçir. Rusiya ömür boyu müharibəyə hazırlaşıb, Avropa isə yalnız və yalnız mənə bir neçə tank lazımdır fikri ilə yaşayıb. Çünki diqqətlə fikir verək, bu cəbhədə Ukrayna nə qədər Avropa ölkəsi kömək etsə də, tək Rusiyanın hərbi texnikası bir neçə Avropanın, ümumiyyətlə kollektiv qərbin texnikasına və silahlarına qarşı dayanıb. İndi təsəvvür edək ki, Rusiyanın cəbhəxanasında nə qədər silah və texnika var idi. Amma Avropa aydın məsələdir ki, Avropanın özünün tamam başqa, kollektiv qərbin tamam başqa konsepsiyası var idi ki, onlar yalnız və yalnız özlərinin müdafiə məqsədləri üçün lazım olan qədər texnika saxlayıblar və bəlli olur ki, bu texnikanın özü də bir o qədər işlək deyil. Çünki dəfələrlə Ukraynaya verilən o qüvvələrin arasında işləməyən texnikanın da üzə çıxdığını görmək mümkün idi. Bəli, Rusiya özü də hal-hazırda müharibənin birinci aylarından fərqli olaraq əgər T-72B3, T-80BVM, T-90 kimi tanklardan modernizasiya olunmuş və yeni tanklardan istifadə edilirsə, artıq Rusiya-Ukrayna cəbhə xəttində T-62 və hətta T-55 qədər köhnə olan tankları cəlb edir. S-60 kimi köhnə zenit toplarını və digər 50-60-cı illərdə silahlanmadan artıq çıxarılmış texnikanı cəlb edir. Və bunu da başa düşmək mümkündür. Çünki döyüş gedir, bu artıq 41-45-ci ilin döyüşü deyir ki, tankı tez düzəltdin, cəbhəyə göndərdin. Artıq indiki texnika çox mürəkkəb texnikadır. Və bir texnikanın hazırlanması üçün aylar da, bəlkə də bir neçə ay vaxt gedir. Və bütün bunların hamısını nəzərə alsaq, bəli, hər iki ölkənin sırf zirehli texnika və aviasiya nöqtəyi nəzərindən təmin olunması heç də arzu olunan səviyyədə deyil. Hər iki tərəfi nəzərdə tuturam. Canlı qüvvə nöqtəyi nəzərdən, bəli, insan resursları var. Rusiyanın ələxsus özünün insan resursları var və az deyil. Milyonlarla resursu var ki, bu resursdan lazım qədər istifadə olunur. Amma Ukraynanın nə dərəcədə canlı qüvvə resursu var və 44 milyonluq ölkə idi. Bu 44 milyonluq ölkənin hal-hazırda neçə yüz min ehtiyatda olan döyüşçüsü var və bu döyüşçülər nə dərəcədə hərbi əməliyyatlara hazırdırlar? Bax, bu da böyük sual altındadır. Ona görə də ümumilikdə baxanda məhz döyüşlərin belə intensivliyinin aşağı düşməsi hər iki tərəfin hərbi texnika nöqtəyi nəzərdən ehtiyatlarının azalması ilə əlaqələndirilə bilər. Raket problem döyür var. İdarə olunan mərmilər, aviabombalar və s. və yaxud bəlbular var. Bunlardan istifadə olunur tədricən. Dronlar alınır, istifadə olunur. Yığılır, istifadə olunur. Amma yerüstü əməliyyatların aktiv fazaya keçməsi üçün zirehli texnika nöqtəyi nəzərdən vəziyyət heç də hər iki tərəfdən istənilən qaydada deyil. Çünki bir qayda olaraq zirehli yumruq deyilən bir anlayış var ki, tanklar, ələ xüsusda tankları müəyyən bir istiqamətə yığıb, çox böyük bir hücuma keçib, ərazidə üstünlüyü ələ ala bilirsən tankların hesabına.
Amma fikir verir, hər iki istiqamətdə, hər iki tərəfdə bu dəqiqə bu taktikadan istifadə olunmur. Səbəb çox sadədir. Yoxdur. Tank yoxdur. Bu taktika məncə həm də qədim döyüş səhnələrini xatırladır. Çünki orada da bu cür taktikalar qurulurdu. Təbii, təbii. Məsələ, əlində müəyyən qədər çox yaxşı qüvvə olmalı ki, sən hardansa müdafiə xəttini yarıb, sonradan düşmənin operativ ərazisində genişlənib hücumu müəyyən zonaya qədər, müəyyən nöqtəyə qədər çatdıra biləsən. Amma bunun üçün də səni yenə deyirəm, yerüstü qüvvələrinin sayı, ələ xüsusda ki, tank kimi vacib olan texnikanın say üstünlüyü olmalıdır. Çox belə baxanda, amma başa düşürsən ki, tanklar bu dəqiqə yalnız və yalnız lokal atışmalarda istifadə olunur. Zirehli yumruğu hələ ki toplamaq mümkün deyil hər iki tərəfdən. İlqar məhəm, elə bu əsnada NATO ölkələrinin Ukraynaya göstərdiyi dəstəyi də vurgulamaq lazımdır. Bu, Rusiyanın, NATO-nun hər hansısa bir ölkəsinə hücum etməsinə gətirib çıxara bilərmi bu göstərilən dəstək? Yox, inanmıram. Hələ ki inanmıram. İtiraf edeyim. Çünki bəli, NATO-ya üzv olan ölkələr hal-hazırda Ukraynaya çox kömək edirlər. Elə xüsusən söhbət indi elə həmin o danışdığımız tanklardan gedir ki, İngiltərə, Britaniya Challenger tanklarını, Amerika Abrams, Almanya və Almaniyanın qonşuları Leopard tanklarını ötürür və ötürür, ötürməlidir də Ukraynaya. Amma onların verəcəyi 10, 12, 14, 20 tank problemi həll etmir axı. Bax, bu da var. Və Rusiya Silahlı Qüvvələri də bunu çox gözəl başa düşür və onlar da çox gözəl bilirlər ki, hətta bir neçə növdən ibarət tank qruplaşmasını yaradıb Rusiya istiqamətində və yaxud Rusiyanın cəbhəsi müdafiə xətti istiqamətində Ukrayna hücuma keçsə belə, yaxşı, birinci dalğa üçün tutalım sən 100 tankdan ibarət, məsələn deyirəm, 100 tankdan ibarət olan bir yumruğu hazırlayıb hücuma keçdin. Onların müəyyən bir faizi təbii ki vurulacaq. Arxadan gələn qüvvə üçün sənin nə qədər ehtiyatın var? Bax, bu çox vacib bir sualdır. Onda belə çıxır ki, yenə də Ukrayna müəyyən bir əks hücumla Rusiyanın müdafiə xəttini vurub keçəndən sonra təzədən geri qayıtmalı olacaq. Çünki lazımı olan qədər zirehli texnika yoxdur. Yenə deyirəm, əgər heç nə yox, Böyük Britaniya 14 ədəd Challenger tankı veribsə, bu, heç də hər şeyi həll etmir. Bəli, keyfiyyəti yüksəkdir, bəli, dəqiq tanklardır, bəli, onlar çox yaxşı tank sayılır, razıyam hər biri ilə, Abramslarda, Leopardlarda və tanklar üzdə çıxmayacaq, Rusların T seriyasında olan tanklardan bu tanklar üzdə döyüşməyəcəklər, hər iki tərəfdən tanklara qarşı tank əleyhinə vasitələrdən istifadə olunacaq maksimum dərəcədə və bu isə tankların artıq döyüşdə yandırılması deməkdir. Belə olan halda bu və ya digər tərəfin ikinci dalğa üçün nə qədər qüvvəsi var? Ona görə də məhz konkret olaraq hansısa NATO ölkəsinin sərhədlərinə hələ çatmaq çox böyük sual altındadır. Bəli. İlqar müəllim, çox sağ olun, minnətdaram sizə ətraflı və geniş məlumatlarınız üçün. Qeyd edək ki, biz Rusiya-Ukrayna müharibəsinin son durumunu müzakirə elədik. Qonağım isə hərbi jurnalist, həmkarım İlqar Mikayılovlu idi.